Uşaqların sayını qəsdən artırmaqla uşaq pulundan sui-istifadə halları yol verilməzdi. Bunu Milli Məclisin deputatı Arzu Nağıyev Pravda.az saytına açıqlamasında bildirib. Əgər verilən uşaq pulu həqiqətən də uşağın özünə çatacaq, onun üçün istifadə ediləcəksə, mən əlbəttə ki bunun tərəfdarıyam. Əleyhinə olduğum məqam ondan ibarətdir ki, bəzən çoxuşaqlı ailələrdə valideynlər özlərinin işini qurmaq və ya təmtəraqlı yaşayışını təmin etmək üçün uşaq pulundan istifadə etdikləri halda uşaqlarını təmin etmirlər. Bunun bir mənalı olaraq əleyhinəyəm, çünki həmin vəsait birbaşa uşağın özü üçün xərclənməlidir, yoxsa uşaqların sayını qəsdən artırmaqla uşaq pulundan sui-istifadə halları yol verilməzdir. Dövlət gələcək genofond üçün kifayət qədər vəsait ayırır. Uşaq pulunun doğrudan da uşağın özünə xərclənməsinə isə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi yerli icra orqanları nəzarət etməli, gələcək genofondun təkmil olması üçün çalışmalıdırlar. Ailələrdəki uşaqların sayı, onların dolanışığı, ayrılan vəsaitin istifadəsi və s. nəzarətdə olmalıdır. Uşaq pulu tələb edənlərin bir qrupu düşünür ki, uşağın 1 yaşından 18 yaşına dək dövlət onlara pul ayırmalı, valideynlər də işləməyib uşaqlarının hesabına dolanmalıdırlar. Yəni, bunu arzulayanlar da var. Ona görə də fərdi yanaşmaq vacibdir, deyə deputat vurğuluyor.